أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Yaradan Rəbbinin adı ilə oxu. O, insanı qan laxtasından yaratdı. Oxu, sənin Rəbbin müqayisəsiz səxavətə malikdir. O, qələmlə yazmağı öyrətdi. İnsana bilmədiklərini öyrətdi. Xeyr, insan doğrudan da həddini aşır. Özünün ehtiyacsız olduğunu zənn etdiyinə görə. Axı son dönüşün Rəbbinədir. Gördünmü o kəsi ki, mane olur bir deyə namaz qıldığı zaman? Söylə görək, əgər o bəndə doğru yoldadırsa, yaxud Allahdan qorxmağı əmr edirsə, onda necə olsun? Söylə görək, əgər o kafir haqqı yalan sayıb üz döndəribsə, onda necə olsun? Məyər o bilmir ki, Allah görür? Xeyr, əgər yaramaz əməlinə son qoymasa, biz onun kəkilindən tutacağıq. Yalançı, günahkar kəkilindən. Qoy öz yığınağını çağırsın. Biz də əzab mələklərini çağıracağıq. Xeyr, sən ona qulaq asma. Səcdə qıl və Allaha yaxınlaş.